Sentyabr 26-sında Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə bəzi yerlərdə intensivləşəcəyi ehtimalı var. Gündüz tədricən kəsiləcək güclü şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-18, gündüz 19-22, Bakıda gecə 16-18, gündüz 20-22 dərəcə olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 80-90%, gündüz 55-60% olacaq.